İyunun 23-də dövlət başçısı Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Müdafiə Sənayesi Nazirliyinin Şərq İstehsalat Birliyinin Şirvan şəhərindəki tank əleyhinə əl qumbaratanı üçün 4 növ qumbaralı ateş yığmalarının istehsalı zavodunun açılışında iştirak etdi. Müdafiə Sənayesi Naziri Yavər Cəmalov müəssisə barədə dövlət başçısına məlumat verdi. Zavodun yaradılmasında əsas məqsəd tank və özü yeriyən artilleriya qurğuları, o cümlədən dinamik qoruyucu sistemlərlə təchiz olunmuş, həmçinin yüngül zirehli və zirehsiz texnika ilə mübarizə aparmaq, bundan başqa açıq ərazilərdə, səngərlərdə yerləşən düşmənin canlı qüvvəsini məhv etmək üçün tank əleyhinə qumbara atan 7 və 2 tipli tank əleyhinə əl qumbara atanı üçün 4 növ qəlpəli, kumulyativ, tandem, termobarik və inert qumbaralı atəş yığmalarının seriyalı istehsalının təşkil edilməsidir. Bu məmulatlar 700 metrədək məsafədə düşmənin zirehli texnikasını və canlı qüvvəsini məhv etmək qabiliyyətinə malikdir. 10 istehsal sahəsindən ibarət zavodda 170 nəfər işlə təmin edilib. Müəssisənin illik istehsal gücü bir növbəli iş rejimində 20 min ədəd atəş yığımı təşkil edir ki, bu da güc strukturlarının tələbatını ödəməyə imkan verəcək.